Masallıda bıçaqlanma hadisəsi qeydə alınıb. Report xəbər verir ki, hadisə Öncəqala kəndində baş verib. Belə ki, 1994-cü il tarixli kənd sakini Zəhra Əsiyar qızı Əzizova atasının evində keçmiş əri tərəfindən bıçaqlanıb. Yaralı Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Əzizovaya çənə altı, sol bazı və sağ əlin bilək nahiyəsinin kəsilmiş, deşilmiş bıçaq yarası diaqnozları qoyulub. Çoxlu qan itirən yaralı əməliyyat olunub və reanimasiya şöbəsinə yerləşdirilib. Əldə etdiyimiz məlumata görə onlar boşansalar da tərəflər arasında mübahisə davam edirmiş. Faktla bağlı araşdırma aparılır.